Rusiya sülhməramlı kontingenti hələ uzun müddət Qarabağda qalacaq və ermənilərin təhlükəsizliyini təmin edəcək. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bunu Qarabağdakı separatçıların törtöküntüsü olan Artak Beqlaryan deyib. Mən bir mənalı olaraq hesab edirəm ki, Rusiya sülhməramlılarının Qarabağda mövcudluğu 5 ilə məhdudlaşmayacaq. Qərarın necə olacağını zaman, eləcə də böyük güclər öz fəaliyyətləri ilə göstərəcəklər. Əminəm ki, Rusiya sülhməramlıları uzun müddət qalacaq, deyə o bildirib. Qeyd edək ki, 10 noyabr 2020-ci il tarixdə imzalanan üç tərəfli bəyanata əsasən, Rusiya sülhməramlıları 5 il müddətinə Qarabağa yerləşdirilib.